Qış fəslinin gəlişi ilə Quba yenidən ağ örpəyə bürünüb. Səhər saatlarından etibarən rayona güclü qar yağmağa başlayıb. Quba'da yerleşen Şimal-Şərq Regional Hidrometrologiya Mərkəzindən verilən məlumata görə ən çox qar 17 cm olmaqla rayonun Qırız kəndinə yağıb. Bundan başqa Xaltan kəndinə 14, Xınalığa isə 11 cm hündürlüyündə qar yağıb. Rayonun dağlıq ərazilərində şaxtala və şəraiti müşahidə edilir. Ən aşağı temperatur Qubanın Qırız və Xınalıq kəndlərində qeydə alınıb. Bu kəndlərdə temperatur mənfi 9 dərəcədir. Yağan qar Quba-Xınalıq yolunda avtomobillərin hərəkətində müəyyən çətinliklər yaradı. Bu çətinliyin qarşısını almaq məqsədi ilə Yol İstismar İdarəsinin ağır texnikası və canlı qüvvəsi əraziyə cəlb olunub. Hazırda ağır texnika vasitəsi ilə asfalt örtüyünə düşən qar təmizlənməkdədir. Sürücülər də bildirir ki, qış aylarında Quba-Xınalıq yolundan istifadə edərkən olduqca diqqətli olmaq lazımdır. Yol indi texnikalar işləyir, qum səpirlər. İndi bir xahişim var ki, navələt şoförlər gəlib bu yola gəlməsin, qorxuludur. İndi velet şoförlər heç bir şey yoxdur bizimki cəmaat üçün. Ancaq navələt şoförlər gəlməsin bu yola. Qış çətinlikdir, buz bağlanır yollar, çətin olur da. Qubanın dağlıq kəndlərinə gedən yollarda qış fəslində təbii ki, müəyyən çətinliklərin yaranması qaçılmazdır. Bu səbəbdən də bəzi sürücülər qabaqlayıcı tədbir olaraq şinlərə zəncir vururlar. Bu yolların buz bağlamasıdır, çətinlikdir belə ki, buna görə. Yani, yol açılır, işləyir o da yavaş-yavaş. Bu sürüşməsin deyə. Sürüşməsin deyə bu şeydir. Qarda yüksəvətləməsin, sürüşməsin bunlara görə. Quba 5 saylı yol istismarı məhdud məsuliyyətli cəmiyyətinin sahə rəisi Bilal Soltanov real açıqlamasında bildirdi ki, ərazidə mənfi hava şəraitinin mövcud olması, eləcə də yağıntının davam etməsi səbəbindən yolda hərəkətin çətinləşməsi istisna edilmir. Bu səbəbdən də sürücülərdən zərurət olmadıqca Quba-Xınalıq yolundan az istifadə etmələri xahiş olunur. Bilirsiniz ki, ərazidə bizim 3 ədəd tırtırlı texnikamız növbəçi qismində və xətti fərələrimiz bu ərazidə çalışır. Hər hansı yaranmış maneni, yəni aradan götürməyə həmin ərazidə olan fələ canlı, texnika və canlı qüvvə vasitəsilə aradan götürəcəyik. Ancaq buna baxmayaraq, yenə qeyd edirəm ki, gecə saatlarında ümumiyyətlə yolun buz bağlaması qaçılmazdır. Bilal Soltanov həmçinin qeyd etdi ki, növbətçi texnika və canlı qüvvə 24 saat ərazidə fəaliyyətini davam etdirir.